Salam, mən Nərmin Əlmə. Sizinlə Güvən Nəşriyyatından Ali Sinir Fəaliyyəti açıq tipli tapşırıqların izahını paylaşacağım. Baxaq tapşırıqlara. 1. Mülahizələrdən hansının doğru, hansının yanlış olduğunu qeyd edin. 1. Şərtsiz reflekslər irsən nəslə ötürülür. Bəli, bu variantımız doğrudur. Şərtsiz reflekslər irsən bizə, valideynlərimizdən ötürülür. Yəni, nəinki bizə, hətta bu heyvanlarda belədir. Yəni, irsi ötürülür. Şərt reflekslər təlim nəticəsində formalaşır. Bu doğrudur. Təlim dedikdə burada biz misal üçün heyvanlarda təlim nəticəsində hər hansı bir şərt reflekslər formalaşdıra bilərik və yaxud da misal üçün sadə halda deyək, niyaz yazmaq qabiliyyətini biz təlim şəklində formalaşdıra bilərik və yaxud da şərt reflekslər həmçinin bizim gündəlik həyatımızda belə formalaşır. Yəni bizim yaşayış tərzimiz, gündəlik həyatımız o müxtəlif şərt reflekslərin formalaşmasına səbəb olur. 3. Şərt reflekslər növü əmələ gətirən fərdlərin hamısını əhatə edir. Xeyr, bu variantımız səhvdir. Çünki dedik ki, şərt reflekslər bizim öz şəxsi, belə deyək, həyat tərzimizdə və yaxud da gündəlik fəaliyyətimizdə yaranan reflekslərdir və hər kəsin həyat tərzi fərqlidir. Buna görə də hər kəsin özünə xas şərt refleksləri deməli, yaranır. Sadə, çox sadə halda bir misal desək, misal üçün bayaq yazılı misal göstərdik ki, insanda yazı yazmaq şərti refleksi artıq belədiyyətdə deyə bilərik. Misal üçün, sadə halda deyək, məsələn, biz Azərbaycan dilində yazırıq, kimisi ingilis dilində yazır, kimisi rus dilində yazır və s. Yəni, bunlar belədiyyət fərqli şərt reflekslərdir. Yəni, hər kəs öz həyatına fərdi şəkildə qazanır və 4. Şərtsiz reflekslər daimi deyil, sönür, yenidən yaranır və yenilərlə əvəz oluna bilir. Bu variantımız da yanlışdır. Niyə? Çünki şərtsiz reflekslər anadan gəlmədir və ömürlük olaraq qalır. Yəni, misal üçün, belə deyə, 10 günlük bir körpənin də nəfəs yoluna demək, toz dənəsi düşərsə orada asqırıq baş verəcək və yaxud da 70 yaşında bir şəxsin də nəfəs yoluna toz dənəsi düşərsə, yenə də asqırma prosesi baş verəcək. Yəni, bu şərtsiz refleksdir. Bu, müdafiə refleksidir. Nəfəs yolumuza düşən hər hansı bir yad cismi oradan kənarlaşdırmağa çalışır. Yəni, bu refleks bütün insanlarda ömür boyu qalır. Yəni, həmin reflekslərin itməsi demək ki, insanda böyük bir belədikdə patologiyalara səbəb ola bilər. Növbəti, başqasının halına acıya bilmək hansı yaddaş növü sayəsində mümkündür? Bu, məhz emosional yaddaşdır. Emosional yaddaş, yəni mən emosiyalarımdan istifadə edərək özümü qarşımdakı şəxsin yerinə qoyuram. Onun keçirdiyi hissləri keçirməyə çalışıram ki, mən həmin insanın halına acıya bilim. Yoxsa, misal üçün, mənim əhval-ruhiyyəm çox yaxşıdır. Başqa kimsə mənə hansısa bir problemindən danışırsa, mən onun yerinə özümü qoya bilmirəmsə, bacarmıramsa, mənim düşüncəm sadəcə olaraq belə deyək də, öz müsbət hisslərimin yanındarsa, təbii ki, mən həmin insanın halına acıya bilməyəcəm. Növbəti, klasiti tamamlayın. Burada bizim üçün iki açar söz verilmişdir. Xolerik və fleqmatik. Demək ki, bunlar nədir? Temperamentlərdir. Yəni, məhz insanın temperamentləridir və yaxud da sinir sisteminin növləridir, belə deyə bilərik. Və bizim üçün içi də boşluq qoyulmuşdur. Yəni, burada növbəti temperament növlərini, yəni sanguinik və melankoniki qeyd etməliyik. Növbəti tapşırığımız uyğunluqlarla göstərilir. Burada mən demək, qarşısına sadəcə rəqəmləri yazacağım. Emosiyalarımız iki tip olur. Müsbət emosiyalar, mənfi emosiyalar. Məncə, bunlar bir-birindən ayırmaq çox da əslində çətin deyil. Bizim üçün xoş olan emosiyalar müsbət emosiyalardır. Bizim üçün pis olan, bizdə belə deyək, nifrət hissi yaradan və yaxud da bizi kədərləndirən, bizim xoşumuza gəlməyən hər hansı bir şamsı mənfi emosiyalar sayılır. Bizim əhval-ruhiyyəmizin belə deyək, çorlanmasına səbəb olan emosiyalar mənfi emosiyalar sayılır. Baxaq, sevinmək, sevinmək təbii ki, müsbət emosiyadır. Acıqlanmaq, acıqlanmaq mənfi emosiyadır. Çünki acıqlanmaq, yəni mən bir şəxsə acıqlanıramsa, həmin insanda mənə qarşı nifrət hissi oyana bilər. Mən həmin insana acıqlanmaq əvəzinə onun etdiyi hər hansı bir səhvi ona izah edə bilərəm. Səhvi nəticəsində yarana biləcək problemləri zahir edə bilərəm və s. Yəni mən bu həmin şəxsə artıq özümə qarşı mənfi yox, müsbət emosiyalar yaratmış olaram. Yəni acıqlanmaq əvəzinə mən ona o problemləri zahir etsəm, o həmin belə deyək də, yerinə yetirdiyi iş nəticəsində yaranacaq problemləri, çatışmazlıqları izah etsəm, mən özümə qarşı artıq həmin insanda
müsbət emosiya doğura bilərəm. Qorxmaq, qorxmaq da mənfi emosiyadır. Kədərlənmək, kədərlənmək də mənfi emosiyadır. Və məmnun olmaq, məmnun olmaq isə təbii ki, müsbət emosiyadır. Növbəti. Deməli, sxemi tamamlayın. Təşviş pozuntularının yaranmasına səbəb olan faktorlar iki qrupa ayrılır. Psixoloji faktorlar və bioloji faktorlar. Növbət tapşırıq düzgün ifadənin altından xərc çəkin. Məlumatın yadda qalma xüsusiyyətinə görə iki yoxsa üç cür yaddaş olur. Təbii ki, bu iki cür yaddaşdır. Hansılardır? İradi və qeyri-iradi yaddaş. Yəni, yadda qalma xüsusiyyətinə görə. Yəni, mən bunun üçün hansısa bir belə deyək də, səy göstərirəm, yoxsa göstərmirəm. Yəni, bu iradi yoxsa qeyri-iradidir. Buna görə iki növ var. Yadda qalmaq xüsusiyyətinə görə xüsusiyyət deyiriksə, iki cür yaddaş var. İradi yaddaş, yoxsa qeyri-iradi yaddaş da məlumat yadda saxlamaq üçün heç bir cəhd olunmur. Təbii ki, bu qeyri-iradi yaddaşdır. Qeyri-iradi yaddaş, yəni misal üçün mən yolda gedirəm, mənim hər hansı bir misal üçün evdən bir musiqi səsi eşidirəm və məndən asılı olmayaraq həmin musiqini başlayıram zümzümə eləməyə. Yəni, yadımda qaldı, məndən asılı olmadı, qeyri-iradi şəkildə yadımda qaldı. Və yaxud da televizora baxıram, televizorda hər hansı bir şəxsin geyimi mənim diqqətimi cəlb edir. Yəni, mən onu istəməsəm də artıq o xoşuma gəlib deyə istəməsəm də mənim yadımda qaldı. Demə, bu qeyri-iradi yaddaş. İradi yaddaş isə misal üçün hal-hazırda sizin iradənizdən asılıdır. Siz bu videoya baxırsınız, nə isə öyrənməyə çalışırsınız və s. Bu isə məhz iradi yaddaşdır. Yəni, siz bunu istəyərək yadda saxlamaq çalışırsınız. Və 3. Qeyri-iradi yaddaş uşaqlarda yoxsa yaşlı insanlarda daha güclü olur. Qeyri-iradi yaddaş uşaqlarda daha güclü olur. Belə deyə, uşaqların yaddaşı belə deyə bilər. Misal üçün, hələ ki, təmiz bir səhifədir. Orada istənilən bir belə deyək də, məlumatı biz rahatlıqla saxlaya bilərik. Və yaxud uşaqlar özlərinin asılı olmadan belə orada hansısa bir məlumatı yadda saxlayırlar. Sadə halda bir misal deyək. Məsələn, uşağı biz, misal üçün, hər hansı bir əyləncə mərkəzinə aparsaq, biz də uşaqla bərabər gedirik və geri qayıtsaq. Uşaq oradan daha çox məlumat toplayacaq, nəinki biz. Yəni, orada gördüklərimizdən danışmaq istəsə, uşaq oradan daha çox bələdiyyətdə məlumat verəcək, nəinki biz. Bu da uşaqlarda qeyri-iradi yaddaşın daha güclü olduğunu göstərir növbəti. Temperament haqqında təlimin bayinisi kimdir? Temperament haqqında təlimin bayinisi məhz Hipokratdır. Amma bizdən soruşa bilər ki, bəs temperamentin ilk təsnifatını kimdir? Verilmişdir. Bu isə Klavdi Galindir. Növbəti. Klasteri tamamlayan davranış pozuntuları, düşüncə pozuntuları və qavrama pozuntuları. Bunlar hamısı birlikdə psixozun əsas əlamətləridir. Yəni, psixoz zamanı insanlarda həm düşüncə, həm davranış, həm də qavrama pozuntuları baş verir. Düşüncə pozuntuları deməkdə, yəni mən qarşımdakı insanı düzgün başa düşmürəm. Mənə bir mövzunu izah etməyə çalışır, mən onu onun izah etdiyi kimi yox, özüm istədiyim kimi qəbul etməyə çalışıram. Yəni, belə deyə, hər hansı bir situasiyanı, o mənə müsbət tərəfini göstərməyə çalışır. Mən isə dirənirəm ki, yox, mən burada mənfi situasiyanın mənfi tərəflərini belə daha qabarıram. Demək, bu düşüncə pozuntusudur. Davranış pozuntusu təbii ki, aydın məsələdir. Mən davranışlarımı düzgün idarə edə bilmirəm və qavrama pozuntuları isə artıq dərk etmə ilə əlaqədardır. Yəni, hər hansı bir ətrafda baş verən hadisəni mən düzgün qavraya bilmirəm. Yəni, misal üçün, sadə halda desə, mən avtomobil yolunu keçməliyəm və uzaqdan sürətlə şütüyən bir avtomobili görürəm və mən onu qavraya bilmirəm ki, o mənə yaxınlaşıb, mənə xəsarət edirə bilər və s. Bu isə qavrama pozuntusu kimi qeydə alınır. Növbəti, insanın qəbul etdiyi məlumatların təsir izlərini bir neçə saniyə saxlaya bilir. Bu, sensor və yaxud da ani yaddaşdır. Misal üçün, belə deyə bilərik, mən yolla gedirəm, qarşıma bir insan çıxır, istər-istəməz həmin insanı mən bir anlıq görürəm və bir anlıq mən onun əlində, misal üçün, qırmızı kofta, qara yubka olduğunu gördüm. O, mənim üçün əhəmiyyətli bir məlumat deyil. Bir neçə saniyə sonra artıq yadımdan çıxır, yəni kimsə məndən soruşsa, deyəcəm, yadımda deyil, nə geyinmişdi. Onu belə xatırlayıb bilməyəcəm ki, şalvar geyinmişdi, yoxsa yubka geyinmişdi və s. Bu, sensor yaddaş və yaxud da ani yaddaşdır. Və yaxud da belə deyə bilərik, məsələn,
mən dərs izah edirəm. Dərs izah edəndə hər hansı bir hissə sizin üçün çox maraqsız olur və sadəcə belə deyək də siz onu eşitdiniz bu qədər. Bir iki saniyə siz onu eşitdiniz, hə müəllimə bunu dedi bu qədər. Siz artıq onu yadda saxlamaq üçün heç bir cəhd etmirsiniz. Qısa müddətli yaddaş nədir? Siz dərsi diqqətlə qulaq asırsınız və dərsdə olan xırda detalların hamısını yadda saxlamağa çalışırsınız və başa düşürsünüz. Bu olur qısa müddətli yaddaş və siz bunu uzun müddətli yaddaşa keçirmək üçün dərsdən sonra kitab açmazsınız, oxumazsınız, tapşırığa yerinə yetirməzsiniz və hətta bir neçə dəfə təkrar etməzsiniz ki, siz bunu uzun müddətli yaddaşa belə deyək də ötürə biləsiniz. Növbəti nöqtələrin yerinə uyğun gələn sözləri yazın. Emosiyaların yaranmasında böyük yarım çörələrin qabığının alın, cicat payı həmçinin ara beyin iştirak edir. Emosiyalar əsasən alın payı ilə İdarə olunur, yəni əsas mərkəzimiz alın payıdır, amma cicat və ara beyni isə belə deyə emosiyaların yaranmasına köməkli edir deyə bilərik. 11 tavandan asılmış bananları şimpanzenin yeşikləri bir-birinin üstünə qoymaqla götürməsi bu düşüncəli fəaliyyətdir. Düşüncəli fəaliyyət nədir ümumiyyətlə desə, ətrafdakı əşyalarla hadisələr arasında əlaqə qurmaq qabiliyyəti məhz düşüncəli fəaliyyət adlanır. Təfəkkür məhz insana xas bir xüsusiyyətdir. Yəni təfəkkür əsasən də mücərrəb təfəkkür məhz nitq fasiyəsində formalaşır, instinkti isə əksər heyvanlarda olan bir prosesdir. Məsələn, bunu biz buğmayaqlarda belə təsadüf edirik. Yəni, buğmayaqlarda instinkt biraz daha güclü inkişaf etmiş nümayələrini biz arıları misal göstərə bilərik, qarışıqları misal göstərə bilərik və s. Düşüncəli fəaliyyət isə nədir deyə bir də soruşsaq, ətrafdakı əşyalarla hadisə arasında əlaqə qurmağı bacarırsa, deməli, bu düşüncəli fəaliyyətdir. Növbəti klasteri tamamlar, yəni şərtsiz reflekslər, şərtsiz reflekslərin bir neçə növü var. Cinsi reflekslər, müdafiə refleksi, qidalanma refleksi və səmt refleksi. Cinsi reflekslər məhz çoxalma ilə bağlı reflekslərdir. Yəni, misal üçün, quşlarda yuva qurma və yaxud da belə deyə həşəratlarda elçəklərində baş verən bəzi quşlarda belə deyək də işıqlanma olur ki, bu məhz dişiləri cəlb etmək üçündür və yaxud da qurbağa toyu deyirik, hansı erkək qurbağalarda rezonatorlar olur, səs çıxarmaq xüsusiyyəti məhz dişiləri özünə cəlb etmək üçün. Bunlar hamısı cinsi reflekslərdir. Müdafiə refleksi bayaq birini biz misal göstərdik. Məsələn, tənəffüs yoluna düşmüş toz dənəsini xaric etmək üçün asqırma prosesi baş verir. Asqırma, öskürmə, göz qırpma və s. bunlar hamısı müdafiə reflekslərdir. Qidalanma refleksi isə sadə deyək, misal üçün, anadan doğulan bir körpədə artıq əmmə refleksi var. Bu, yəni, ümumiyyətlə, əksər məməllər üçün xarakterikdir ki, əmmə refleksi olur anadan gəlmə və yaxud da, belə deyək, quşlarda qidalanma artıq refleksi olur. Yəni, misal üçün, ətçə balaları müəyyən müddət anaları qidalandırır. Onlar sadəcə ağızlarını açırlar ac olduqda və anaları ona qidanı belə deyək də ötürür. Və bu hamısı qidalama refleksi adlanır. Səmt refleksi də aydın məsələdir. Yəni işığa, səsə və s. qarşı belə deyək çevrilmə, həmin istiqamətə dönmə səmt refleksi adlanır. Agorafobiya nədir? Mən bunu şifahi izah edəcəm. Agorafobiya nədir? Fobiya ümumiyyətlə fobos qorxu deməkdir. Yəni nədənsə qorxmaq deməkdir. Agorafobiya nədir? Agorafobiya təşviş pozuntusudur. Yəni insan ciddi hər hansı bir mühitdə, yəni məsələn sadə halda deyək, məsələn mən hər hansı bir marketə getmək istəyirəm, bunun üçün avtobusa minməliyəm. Avtobusa minərəmsə, mən əgər avtobusda özümü pis hiss edərəmsə, ətrafdakı insanlar mənə kömək etməyə bilər və yaxud da necə kömək edəcəklərini bilməyə bilər və yaxud da olsun marketdə mən birdən halım pisləşər, pis olaram və heç kim mənə kömək edə bilməz və yaxud da etməz. Bu qorxu yaşanır məndə və bu qorxu yaşandığı üçün də mən belə deyək, öz yaşayış mühitimi mənim üçün rahat olan mühit yəni evimi tərk etmirəm və yaxud da hansı halda tərk edərəm, mənim üçün ən yaxın insanlar ətrafımda olarsa, ailə üzvlərim yanımda olarsa, yəni artıq bu qorxunu biraz azaltmış olaram özümdə. Bu agorafobiya
adlanır. Növbəti 14 uyğunluğu oxlarla göstərin. 50 idman hərəkətlərini öyrənir və təkrar edir. Hərəkət deyirsə şagirdlər, demək ki, burada hərəkət yaddaşı olacaq. Yəni buna biz rəqsdə misal göstərə bilərik və s. Yəni sırf hərəkətdən söhbət gedir və yaxud da misal üçün şahmat oynayır kimsə, şahmatda deməli fiqurların hərəkət istiqamətini və s. öyrənir. Demək, bu da hərəkət yaddaşıdır. Osman şeiri çox asan və tez əzbərləyir. Şeir, deməli, əzbərləmə, sməs orada, deməli, sözlərdən söhbət etmə, deməli, bu söz yaddaşıdır. Rafiq heyvan səslərini çox yaxşı təqlid edir. Bu isə obrazlı yaddaşdır. Yəni, burada söhbətdə ki, heyvan təqlidindən getmir. Eyni zamanda biz hər hansı bir rolu oynaya bilərik. Yəni, hər hansı bir teatrda çıxış edə bilərik və s. Bunlar hamısı obrazlı yaddaşdır deməkdir. İnsanda emosiyalardan sonra hansı ifadəli hərəkətlər olur? Sadə halda qısaca yazmışam burada ağlamaq, gülmək və s. Ümumiyyətlə emosiyalar iki yerə bölünür dedik bayaq da. Mənfi emosiyalar və müsbət emosiyalar. Hər iki tip emosiyadan sonra insanda ifadəli hərəkətlər peyda olur. Bunlar hansı ifadəli hərəkətlərdir? Misal üçün, məsələn, müsbət emosiyalardan sonra, məsələn, mən hansısa bir şad xəbər almışamsa, mən sevinə bilərəm, tullana bilərəm, yanımdakı, misal üçün, mənim üçün yaxın olan bir insansa, onu qucaqlaya bilərəm və s. Bu olur müsbət emosiyalar. Sonrası yaranan ifadəli hərəkətlər və yaxud da mən hər hansı bir pis xəbər alıramsa, mən ağlaya bilərəm, bədənlə titrəmə baş verə bilər və s. Bu da olur mənfi emosiyalar və yaxud da mən əsəbləşirəmsə sadə halda bəlkə də düzdür, xoş olmayan bir hərəkət olsa da bəlkə də kimdəsə görmüşük ayağını yerə çırparaq gəzir və yaxud da əlindəki hər hansı bir əşyanı harasa çırparaq belə deyək də o stresi özündən uzaqlaşdırmağa çalışır. Bunlar da yenə demək, emosiyalardan sonra yaranan ifadəli hərəkətlərdir ki, bəs bu hərəkətlərdən sonra emosiyaların belə deyək, qüvvəsi bədəndə azalır. Biz bilirik ki, emosiyalar zamanı istər müsbət emosiya olsun, istər mənfi emosiya olsun, hər iki emosiya nəticəsində insan orqanizmində qan dövranı sürətlənir, ürəyin işi artır, qan təzyiqi yüksəlir və s. Yəni bu, əgər müsbət emosiyadırsa, orqanizm üçün təbii ki, müsbət haldır. Çünki bu zaman fərqli hormonlarımız artıq dövrəyə qoşulur. Yox, əgər mənfi emosiyadırsa, artıq mənfi emosiya nəticəsində fərqli hormonlar bizim orqanizmamızın işinə qoşulur və bu da eyni zamanda orqanizmin ümumilikdə işinə təsir edir. Yəni, təbiidir ki, belə deyək, mənfi emosiyalar, yəni yaranan stres ümumiyyətlə bir çox xəstəliklərin əsas səbəbi kimi qeyd olunur. Və bizim dediyimiz o ifadəli hərəkətlər də emosiyalar zamanı bədəndə yaranan gərginliyi aradan qaldıran hərəkətlərdir. Yəni, çox sadə bir misal. Yəni, belə deyək də, el arasındakı hirsini soyutdu və s. Belə kimisə nə? Və yaxud da sevindisə, sevincini bölüşdü, ətrafına saçdı, belə deyək, öz sevincini, xoşbəxtliyini və s. bu kimi. Növbəti, nöqtələrin yerinə uyğun gələn temperament tipini yazın. Baxaq, deməli, burada yazır ki, hansısa tipli sinistimdə malik insanlar pasiv, tez cüsəyən, depresiyaya, meyilli, qətliyyətsiz, əsasən mənfi emosial və bədbin olurlar. Bunlar, deməli, melankolik insanlardır. Melankolik sözün mənası qara öd deməkdir. Qara, yəni, belə deyək də, qaranı mən həmişə pis bir rəng kimi qeydə alıram. Bəlkə kimisi üçünsə xoş bir rəngdir, amma qara demək, yəni, ümumiyyətlə, burdakı belə deyək də xarakterlərin hamısı pasivdir, qətiyyətsizdir, mənfidir və s. Melankolik, yəni qara öd. Burada heç bir dənə olsun müsbət bir xüsusiyyət tapa bilmərsən ki, bu insanda hansısa bir müsbət xüsusiyyət var. İkinci, bu tipli sinir sistemini malik insanlar enerjili, emosional, təşəbbüsçar, ünsiyyətçil, təmkinli, soyuqqanlı, geniş maraq dairəsinə malik və hər şeyi bilmək istəyən olurlar. Bu isə melankolikin demək olar ki, tam əksidir. Burada bütün emosiyalar müsbətdir, yüksəkdir və s. Bu isə sanqvinikdir. Bir dənə burada biraz soyuqqanlılıq, biraz sual işarəsi doğurur. Yəni, burada sayılan bütün müsbət emosiyaların içərisində biraz soyuqqanlılıq var. Çünki soyuqqanlılıq nədir? Yəni, ətraf mühitə baş verən hər hansı bir hadisəyə qarşı belə deyə, reaksiya verməmək. Bu soyuqqanlılıqdır.
Yəni bunu hardasa sangvinikin mən yeganə mənfi xüsusiyyəti kimi qiymətləndirə bilərəm. Bəlkə kimisi üçün isə başqa mənfi xüsusiyyətlər də var, amma mən bunu sırf belə dedim, mənfi xüsusiyyət kimi qiymətləndirirəm sangvinik tipli sinir sistemi malik insanlar üçün. Növbəti tapşırığımız sxemi tamamlar, yəni şərt reflekslərin tormozlanmasının iki tipi var. Yəni də şərti və ya şərtsiz, eyni zamanda daxili və ya xarici tormozlanma. Bunu mən necə də saxlayıram? Hərflərə görə C və Z. C varsa Z, yəni xarici, şərtsiz, daxili, şərti tormozlanma. Azər öz hərəkətlərinə fikir verməyən, enerjili və inatçar oğlandır. Vermiş xüsusiyyətlərə görə Azərin temperament tipini müəyyən edin. Burada bizim üçün açar söz əslində öz hərəkətlərinə fikir verməyəndir. Öz hərəkətlərinə fikir verməyən sadəcə xalerik tipli, temperamentli insanlar üçün xarakterikdir. Enerjili isə həm xalerikdə var, həm sanqvinikdə var. İnatçar isə həm xalerikdə, həm də deməli melankonikdə var. Növbəti, uyğunluğu oxlarla göstərin. Qanda alkoqolun miqdarı, insan orqanizmə baş verən dəyişikliklər. Ümumiyyətlə, alkoqolun miqdarında bir ən başlanğıc, bir də ən son pilləmiz iki rəqəmlə göstərilmişdir. Burada göstərilən ən son yüksək, yəni ən yüksək faiz 0.6-0.7. Bu faizdə artıq insanda ölüm hadisəsi baş verir. Qalır bizim iki rəqəmimiz 0.2-0.3. Biraz bunu məntiqlə tapmağa çalışırıq. Şagirdlər, kitabdakı rəqəmləri əzbərləməsək belə, bizim üçün uyğunlaşma verilibsə, gəlin necə tapa bilərik? Vəhşi instinktlərin baş qaldırması və alkoqol kütlüyü. Baxaq, sizcə hansı birinci baş verər? Hansısa vəhşi instinktin baş qaldırması, yoxsa alkoqol kütlüyü? Təbii ki, instinktin baş verməsi. Çünki artıq kütlük yaşamış bir insan, kütlük yaşamış nədir? Artıq cənətdaşları görmür, tam aydın görmür, rahat eşitmir, artıq öz hərəkətlərini qətisot idarə edə bilmir, yəni belə deyə də normal hərəkət belə edə bilmir. Alkoqol kütlüyü yaranmışdır. Demək ki, burada faizimiz daha çoxdur. Vəhşi instinktin baş qaldırması, belə deyə, bəlkə də eşitmiş, vaxtda filmlərdə görmüşük və s. ki, bəzən spirtli içki qəbul etmiş bəzi insanlar belə deyək ki, hansı ki, normadan çox qəbul etmiş və yaxud da burada deyək ki, faizi, qanda faizi müəyyən həddə çatmış şəxslər bəzən vəhşi instinkt baş qaldırır deyəndə, yəni burada misal üçün hər hansı bir əşyaları qırır, sındırır və yaxud avtomobili düşüncəsiz şəkildə çox sürətlə idarə edir, hansı ki, normal vaxt, yəni spirtli içki qəbul etməyən vaxtı bu hərəkətləri etmir. Yəni bu sırf spirtli içkinin insan orqanizminə göstərdiyi mənfi təsirlərdir. Necə tapa bilərik? Demək ki, vəhşi instinkt baş qaldırmalıdır. Ondan sonra alkoqol kütlüyü yaranmalıdır. Demək ki, vəhşi instinktlərin baş qaldırması olacaq. 0.2%, alkoqol kütlüyü isə 0.3% olacaq. Növbəti ikinci siqnal sistemi nədir? Qısaca söz yazacağım ki, burada söz vasitəsilə qavrama. Siqnal sistemi insanda iki növ var. Birinci siqnal sistemi və ikinci siqnal sistemi. Birinci siqnal sistemini biz qəbul edirik. Yəni, birinci siqnal sistemi sırf səs vasitəsilə qəbul olunur. Yəni, sadə halda belə bir misal deyəcəm. Mənim evdə itim var. İtimi gəzdirməyə çıxarıram. Və biz gəzərkən arxadan yüksək bir səs gəlir. Həmin səsə həm mən dönüb baxıram, həm də it dönür baxır. Bu, birinci siqnal sistemi var. Mən sadəcə onun səslə qəbul etdim. Belə deyək də, yüksək səsə qarşı məndə səmt refleksi yarandı. Amma, misal üçün, mənim adım Nərmindir. Mən itimlə gəzən zaman kənardan kimsə böyük, yüksək bir səslə, misal üçün, Nəzrin adını çağırır. Mən artıq bunu eşidirəm, söz vasitəsilə qavrayıram. Mən artıq ona dönmürəm, çünki mən Nərminəm, mən Nəzrin deyiləm. Amma it, belə deyək də, o yerində yüksək səsə doğru sadəcə olaraq dönür. Bu olur artıq məndə yaranmış ikinci siqnal sistemi, yəni məhz söz vasitəsilə qavrama ikinci siqnal sistemi adlanır. Növbəti uyğunluğu oxlarla göstərin. Bunlar da mən yəni burada açıq qoymuşam. Seçenova görə baş beyin reflekslərinin deməli mərhələlərini biz aid etməliyik. Birinci mərhələ məhz duyğu orqanlarında mərcələn oyanmalardır. Yəni mən məlumatı xaricdən qəbul etdim. Yəni misal üçün mən danışam, hal-hazırda siz mənə qulaq asırsınız. İkinci mərhələsi baş beyinə gedən oyanma və ya tormozlanmalardır. Siz həmin səsləri baş beyninizin müəyyən sahəsi ilə qəbul
edirsiniz, analiz, sintez edirsiniz vesaire. Üçüncü mərhələ isə insanın davranışlarıdır. Hal-hazırda siz sadəcə qulaq asırsınız. Yox, əgər mən sizə nəyisə bir sual versəm, siz artıq üçüncü mərhələdə baş verəcək. Siz burada davranış baş verəcək, yəni siz artıq mənim sualıma cavab verəcəksiniz. Yəni çənə və dil əzəlləriniz belə deyə sadə halda hərəkətə keçəcək və siz mənə cavab verəcəksiniz. Növbəti, yuxunu pozan amillər. Yuxunu pozan amillər də iki yerə bölünür. Xarici amillər və daxil amillər. Baxaq görə bunlar qısaca yenə də deyə hansılardır. Uzun yazmağa ehtiyac duymadım. Şifahi deyim, siz özünüz daha rahat və bəlkə də daha fərqli nümunələr gətirə bilərsiniz. Məsələn, mən öyrəşmişəm, siz hər gün saat 11-də mən yatıram. Bu gün axşam saat 12-dir, bizim evimizdə qonaqlar var, mənim yuxum gəlir, mən yatmaq istəyirəm. Hər şey rahatdır mənim üçün, yatıram, amma qonaqların səsi, evdə yanan əlavə işıqlar və s. mənə maneəçilik törədir, mən yata bilmirəm. Yəni, mənim yuxum pozuldu, bu olur xarici amillər. Və yaxud da daxil amillər nələrdir? Misal üçün, mənim dişim ağrıyır, yata bilmirəm, bu daxil amildir. Mən acam, misal üçün, saat 5-də qidalanmışam, artıq saat 11-dir mənim mədəmdə, belə deyək də, siqnal gəlir baş beyni, mən ki, sən açsam, bu məni yatmağa qoymur və yaxud da insanda səsin dolu olmağı, ona yenə də CD ifrazı ehtiyacın olduğunu qeyd edir və insan yuxuya dala bilmir. Bunlar hamısı isə daxili amillərdir və yaxud da belə deyə bilərik, hər hansı bir həyəcan, stres mənim beynimdə düşüncə məni yatmağa qoymursa, bu da daxili amildir və yaxud da bəlkə də belə bir şey işmişsiniz ki, insan çox yorğun olanda, həddən artıq yorğun olanda yata bilmir. Bu da yuxunu pozur, yəni həddən artıq yorğunluq, yəni beynin həddən artıq yüklənməsi də yuxunu pozan amillər siyasındadır. Məhz bunun özü də yəni də daxili amil adlanır. Pavlovun itlər üzərində apardığı təcrübədə ilk əvvəl təsirsiz, sonra isə təsirli şərti qıcıqlandırıcı rolunu oynayan nədir? Bu şagirdlər işıqdır. Yəni, biz itin qarşısında əvvəlcə işığı yandırırıq, orada heç bir proses baş vermir. Amma daha sonra, yəni bir neçə təcrübədən sonra, yəni biz işığı yandırıb itə qida veririk bir neçə dəfə. Da biz itdə şərti refleks yaradırıq nəyə qarşı? İşığa qarşı. Artıq mən işığı yandıranda it elə bilir ki, mən ona yemək verəcəm və onda artıq ağız suyu ifraz olmağa başlayır. Burada isə işıq əvvəlcə təsirsiz olur, yəni əvvəl işığı yandıran itdə heç bir proses baş vermir. Bir neçə təkrardan sonra artıq mən yəni işığı yandırıb itə yemək verirəm və itdə artıq şərti olaraq ağız suyu ifrazı başlayır. Nəyə qarşı? İşığa qarşı. İşığı yandıranda öyle düşünür ki, mən də artıq ona yemək verəcəm və ağız suyu ifrazı başlayır. 24 nöqtələrin yerinə uyğunca ifadələri yazın. Şərti qıcıqlandırıcı, şərtsiz qıcıqlandırıcı ilə möhkəmləndirilmədikdə işte yaranan şərti refleks tədricən zəifləyir və sönür. Yəni, biz bunu belə deyək, bir neçə dəfə təkrar eləməliyik. Yəni, bayaq it misalında dedik, misal üçün sadə halda desək, biz işığı yandırırıq, daha sonra itə yemək veririk. Burada biz deməli, itdə artıq şərti refleks formalaşdırdıq. Yox, əgər biz bir neçə dəfə artıq işığı yandırsaq, itə yemək verməsə, burada artıq işığa qarşı itdə ağız suyu ifrazı refleksi itəcək. Və bu xarici və ya şərtsiz tormozlanma adlanır. Tapşırıqlar bu qədər şərtlə. Ümumiyyətlə cavablarınız doğru idi. Növbəti tapşırıqların zatını xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Uğurlar!